Öncelikle növbəti iştirakçımız bugünkü dinləmələrimizin ən gənc iştirakçısı Alma xanım Əhmədlidir. Alma xanım, axşamın xeyir olsun. Buyur, söz səndədir. Axşamınız xeyir olsun. Mən də salamlayıram bütün tamaşaçılarımızı və münsiflər heyətimizi. Bugün Şahnaz müğamını ifa edəcəm. Uğur olsun, buyur səhniyə.
Thank you.
Alma xanım Əhmədli ifasını təqdim etdi. Tamaşaçılar öz alqışlarını bildirdi və əlbəttə ki söz dəyərli münsiflər heyəti üzvlərindir. Əlbəttə müəllim, buyurun. Böyük məmnuniyyətlə danışaram. Bəli. Oxumaq belə olar. Çalmaq belə olar. Sözün qada uzalım. Mən sahib səndən bir xahişim var. Tənbəllik eləmə. Müsabiqə qutaran kimi bu qızı, bu Şəhnazı yazdır yenə. Qoy qalsın yadigar. Valla, Alma xanım müsabiqə başlanandan bu günəcən bir dəfə zəif oxumayıb. Bir dəfə də oxumayıb. Bu adam günü gündən üstünə qoyur, günü gündən yaxşılaşır, günü gündən elə şeylər eləyir ki, adam, valla, mən bir azdan çoxdan bu sənəti başa düşdüyüm qədər, yəni heyran oluram, deyirəm, pərvərdigara, bunu da eləmək mümkündür mü? Sağ ol, çox sağ ol. Ondan yuxarı qiymət yoxdur, ondan yuxarı qiymət varsa, o da sənindir. Sağ ol. 10 bal. Təşəkkür edirik, Əlbaba müəllim. Arif müəllim, buyurun, sizi eşidək. Valla, mən nə deyim, Əlbaba müəllim hamısını dedi. Mən belə Şahnaz eşitməmişəm. Çoxdandır belə Şahnaz, valla qiyamət olur. O yaşına görə gör, burada neyi nədir? Fəlakət elədim beycə burada. Sağ ol, Alma xanım. Allah səni qorusun. Sağ ol. Mən də sənə ürəkdən 10 verirəm. Sağ ol. 10 bal. Təşəkkür edirik. Səkinə xanım, buyurun. Əlbəttə ki, biz çox sevinirik sənə görə. Həqiqətən ki, bax, bizim musiqimiz, bizim muğamımız belə bir səs qazandı. Belə bir ifaçı qazandı. Bax, bunun üçün əlbəttə ki, çox şadıq. Və qarşıda böyük bir ömür var. Çox belə, elə nə yaşım var? 16 yaşım var. Mən arzu edirəm ki, sən bütün ömrün boyu, yəni bugünkü uğurunla kifayətlənməyəsən, hər zaman bütün ömrün boyu, bax, bu cürnə, öz üzərində işləyəsən, həmişə uğur səni belə atdım-atdım izləsin. Uğurların bol olsun, inşallah. Amin. 10 bal. 10 bal. Təşəkkür edirik. Mənsum müəllim, buyurun. Allah qorusun. Hər şey gözəldir və Səkinə xanım çox düz dedi. Sənin hələ uğurların irəlidədir. 10. 10 bal. Təşəkkür edirik. İlqar müəllim, buyurun. 10 bal təqdim etdi. Sərdar müəllim, buyurun. Gəlmə onu deyim ki, əhsən Alba xanım, uğurla başladın, uğurla da bitirdin. Sağ ol. 10 bal, təşəkkür edirik. Nadir müəllim, buyurun. 10 bal, təşəkkür edirik. Alma xanım Əhmədli, bugünkü ifasına görə 70 balla qiymətləndirildi. Sizi gözləmə otağına yola salırıq. Əziz tamaşaçılar, hörmətli muğamsevərlər. Növbəti iştirakçımız kimdir sualı ilə biz yenə də gözləmə otağına müraciət edirik, həmkarım.